səhvdə dayanmışam, mən özüm. Yəni belə misallar çəkmək olana qədər mən özümdən misal çəkirəm. Təravih namazı. Mədinədə Peyğəmbər sallallahu əleyhi və səlləmin məscidində. Təravih namazı qılınıb, daha doğrusu qiyam namazı. Təravihdən sonra qılınmır 1-də. Axırlar son 10 gündə etikaf vaxtı idi, etikafdaydı. Mən başlayan rükət yoxdur, 2 rükət. Orda namazı fikirləşirəm, o birisində stol qoyum. Stul qoyum, oturum. Stul qoyum, oturacaq. Yanımda kişi var, rahat and içmək olar ki, 90-a keçib yaşı. Qoca kişidir, yoxdur həyatda axı adam. Pükülü bob elə. Yanımdadır, sağımdadır. Bu təravih də qılıb, qiyamlar axıra kimi də qıldı. Heç ruhu da incimir axı. Mən danışıram sənə bir 10 ilin söhbəti, cavan vaxt. İndi 40-dır, orada 30. Düzdür? Ən belə səhhətin güclü olan vaxtıdır. Ayaq ağrıyır. Ayağınla fəxr eləyən adamsan. Mənim ayağım bərkdir, möhkəmdir filan da. Mən stul axtarıram otur. Bu adam dayanır ayaq üstündə, heç ruhu da incimir. Vecinə də deyil. Deməli, zahirən saxlayan nədir onun namazı? Bədən desə mən güclüyəm onu. Deməli, qəlb güclü. O qəlbin güclü olması yaddan çıxardıb onu. O bütün hər şeyi. O ağrıdır filan, dözmək. Yəni, hamısı çıxardıb, yaddan çıxardıb axı. 90 aşıb rahat yaşır. Ona görə onlarda qəlb güclü olur. Qəlb güclü olandan sonra proqramı düzəltmək olur. Amma qəlb güclü olmayanda nə qədər istəyirsən, bir şəraitim var deyir. Bildiyin bu şəraitin olmur ki. Bu şəraitlə olur. Sağlama olmur. Və işləmirəm, boş vaxt. Onunla olmur. Qəlbin güclü olmur. İndi burada sual çıxır. Bəs qəlbi necə gücləndirir? Bu artıq qəlbi necə gücləndirmək lazımdır? Bu artıq başqa məsələdir.